önceden bir şam idi. Bu yollarda tutulan ışık direkleri uzalıp uzalıp söndüler. Önceden uşaqlık yastığımız idi. Gördüğümüz bulutlar uçup uçup gittiler. Gördüğünden biraz farklıydı hayat. Her akşam itler sümüklerini yok, darıxmaqlarını bastırır buralara. Burada akşam üstüne yok, akşam altına gömülür insanlar. Qoy necə olduğumu, qoy tənhalığımın rəngini söyleyeyim. Mən yağış sesində susuram. Mən sel vurmuş kəndlərin dilində danışıram. Sənə deyə bilmədim. Ölümlə savaşa gedən bir yoldur. Ölümlə savaşa gedən bir yoldur. Səsində uyuyan üzüm. Qladiyatorların can verdiyi meydandı. Əskərlərin öldüyü səngərdi gözlərinin sonsuzluğu. Elə baxma. Sənə deyə bilmədim. Köynəyimin altında döyünən bir yumruq ət azadlığa darxan bu quşun çırpıntısıdır. Döyünür, döyünür, dayanır. Ölməyə can yox, ölməyə məzar yox. Ölmək üçün bircə pəncərəni açıq saxla. Radiyolarda sənin səsindir. Səni eşq dalğasında dinləyirəm. Danışırsan, danışırsan, susursan.